Salam, dəyərli izləyicilər. Kanal 13 İnternet Televiziyasının efirində Cavid Cabbarlının təqdimatında yayımlanan sizin tribuna verilişində hər birinizi xoş gördük. Qarşıdakı dəqiqələrdə biz Azərbaycanda sahibkarlara yaradılan şəraitdən və onların vergi sistemindən müzakirə edəcəyik. Buna görə də biz studiyaya qonaqlar dəvət etmişik. Məndən sağda əyləşən keçmiş millət vəkili, hörmətli Nazim bəy Dəmirli və məndən solda əyləşməli olan Millət Məclisinin üzvü Aydın Hüseynov olmalıydı. Lakin verilişin vaxtına çox az bir vaxt qalmış, gəlməyəcəyini bildirdi. Hətta təqribən 2 saat verilişin vaxtını gecikdirdi və son anda isə gəlməyəcəyini bildirdi. Ona görə biz verilişin formatına uyğun olaraq verilişi bir tərəfli qaydada aparmaq məcburiyyətində qaldıq. Nazım müəllim, xoş gəlmişsiniz. Təşəkkür edirik ki, dəvətimizi qəbul edib gəldiniz və salamlayırıq sizi. Ölkədə bugün sahibkarların ümumi vəziyyəti qısa hansı durumdadır? Necə şərh edərdiniz? İlk öncə təşəkkür edirəm dəvətə görə və sahibkarlıqla bağlı biz mütəvadi olaraq danışırıq. Sahibkarlığın problemləri ilə bağlı daha qabarıq olaraq ölkə başçısı keçən ilin sentyabr ayında Nazirlər Kabinetinin müvafiq müşavirəsində artıqlaması ilə dedi və islahatların anonsunu dedi. Yəni, bugünkü günə baxdıqda keçən ildən təqribən bir il vaxt keçib, bir ildən artıq vaxt keçib, müxtəlif addımlar atılıb. Məsəl üçün, lisensiyaların verilməsinin qaydalarının sadələşdirilməsi, idxal-ixrac əməliyyatlarında deyək ki, islahatların aparılması haqqında bir neçə sərəncamlar olub, vergi ilə bağlı yoxlamaların deyək ki, azaldılması və vergidən başqa digər orqanların sahibkarlarla təmasda olmasına deyək ki, bir müddət vaxt qoyulub ki, bu ikilə qadağan olunub. Baxaq görək, bəlkə bunun davamı olacaq. Çünki göstərilən rəqəmlər onu göstərirdi ki, adətən 95% yoxlayan təşkilatların məqsədi heç də problemləri həll etmək deyil, daha çox sahibkarı problemə salmaq. Monopoliyadan qaynaqlanan deyək ki, sahibkarları sıxışdırmaq, eyni zamanda müəyyən sifarişləri həyata keçirmək. Beləliklə, maddi marağı da burada nəzərə alsaq, yoxlayıcı orqanlarının, 16-dan yuxarı belə orqanın ixtiyarı var sahibkarlıq subyektlərində bu və digər məsələlərlə bağlı qanunvericilikdə yoxlamaq ixtiyarı var. Yəni, 16 orqan çox deyilmi? Bu, kifayət qədər çoxdur, ancaq sahibkarlığa maniyələr əslində bu orqanların çox olmağından yox, bu orqanlarda çalışan insanların bəzi maddi maraqları ucbatından sahibkara dövlət resursları hesabına problem yaratmaqdan ibarətdir. Və cənab prezident o çıxışında qeyd edildi ki, biz bu yoxlamaların arxasında nəyin durduğunu artıq bilirik və qadağan edirəm bu orqanların deyək ki, sahibkarla təması qurmasına, təması keçməsinə. Ancaq bu demək deyil ki, sahibkarlığın özünün deyək ki, bir məsuliyyətsizliyi yaransın. Sahibkar bir sosial məsuliyyət daşıyır. Qeyd edim ki, dünya iqtisadiyyatında, deyək, liberal bazar iqtisadiyyatı oturmuş ölkələrdə kiçik və orta sahibkarlığın hesabına ümumi daxili məhsulun 60-70% istehsal olunur. Ancaq çox təəssüf edirəm ki, Azərbaycan sahibkarlığını analiz etdikdə, siz bilirsiniz, vergi ödəyicisi olaraq 551 min nəfər vergi ödəyicisi qeydiyyatdan keçib. Bunların əgər 97%-i, yəni rəsmi statistikaları deyirəm, deyək ki, bunlar kiçik və orta sahibkarlıq subyektləridirsə, bu kifayət qədər böyük rəqəmdir. Ancaq onların dövlət büdcəsindən ödədiyi sadələşmiş vergi üzrə vergi 300 milyon civarındadır. Bunu böldükdə hər bir sahibkara hesab edin ki, bu bir sahibkarlıq subyekti ayda cəmi 45 manat ödəyir dövlət büdcəsində. Yəni, çox kiçik rəqəmdir. Və dövlət büdcəsinin gəlirlər hissəsinin təqribən 36% vergilər hesabına formalaşır. Ancaq qonşu Gürcüstanda bu islahatları keçmiş ölkədə büdcə gəlirlərinin 94%-dən artığı vergilər hesabına formalaşır. Yəni, bu deməkdir ki, bizim iqtisadiyyatda kifayət qədər kölgə iqtisadiyyatın rolu böyükdür. Mən bir daha, bir rəqəmi də xatırladım hörmətli izləyicilərə. 2007-ci ildə
Dünya Bankının hesabatı var idi və bu hesabatda kölgə iqtisadiyyatının dərəcəsini hesablandı. Gürcistan bunda birinci yerdə idi, 68%-lə. Hansısa bir Afrika ölkəsi ikinci yerdə idi, Azərbaycan üçüncü yerdə. İndi təsəvvür edin ki, kölgə iqtisadiyyatının həcminə görə Gürcistan ən aşağı yerlərdən birinci beşliyə daxildir. Azərbaycan birinci yerdədir. Biz bu qədər islahatı aparmağına rəğmən, vergi dərəcələri başqa ölkələrə nisbətən eyni olduğuna baxmayaraq, bizdə vergi vermə mədəniyyəti çox pis formalaşmaqdadır və bunun da səbəbi kiçik və orta sahibkarlıq deyil. Əslində, bu böyük holdinglər, arxasında məmur duran, məmur sahibkarlığınla məşğul olan insanlardır ki, bunlar vergidən, həm vergidən yayınırlar, həm dövlət büdcəsi hesabına milyonlarla tutumu olan, maliyyə tutumu olan layihələri icra edirlər və orada işləyən fəhlələrinə 250 manat maaş yazılırlar və ikili mühasibatlıqla məşğuldurlar. Yəni, hətta belə faktlar kifayət qədər mövcuddur. Bu deməkdir ki, sahibkarlığın problemi təkcə kiçik və orta sahibkarlığın vergidən yayılması problemi deyil. Və bu kompleks yanaşmadır. Yəni, qanun qarşısında hamı eyni məsuliyyəti daşımış olsa, seçim imkanı olmasa ki, sahibkara ya vergini ödəməlidir, ya hansısa məmur tapmalıdır, bu seçim imkanı olmasa, mən hesab edirəm ki, sahibkarlıq daha yaxşı yerlərdə olmalıydı bizdə. Çünki bizim xalqımızın, vətəndaşlarımız hamısı ailəsini saxlamaq üçün gecəsini gündüzünə qatan insanlardır və əməksevər insanlardır. Bizim sahibkarlar doğrudan da normal şərait yaradılmış olsaydı, daha böyük nailiyyətlər əldə etmiş olardı. Nazım əlim, deməli, kiçik və orta müəssisələrin inkişafına yardım mərkəzi 1000 sahibkar arasında sorğu keçirmişdi və sorğun nəticələrini elan edə bilər. Nəticələri bir məsələ mənim diqqətimi çəkdi. Nəticələrdə qeyd olunurdu ki, sorğuda iştirak edənlərin 59,7% bu qənaətdədirlər ki, Azərbaycanda hər hansı qanun pozmadan normal sahibkarlığına məşğul olmaq mümkün deyil. Bu hesabata, yəni bu məsələyə münasibəti nədir? Təəssüf ki, bu həqiqətə yaxındır. Maya dəyərini aşağı eləsin, maya dəyərinə təsir edən deyək ki, məsələləri kompleks eləsin ki, bunun ödəyəcəyi vergi azalsın. Və bu qanunun yolları var bunun. Əmək haqqını normal vermək, vergiləri tam ödəmək və onun mənfəəti hesabına müəssisəni inkişaf elətdirmək. Ancaq təəssüf edirəm ki, Azərbaycanda məmursuz sahibkarlıq deyənin anlayışı yoxdur. Yəni, çox təəssüf edirəm ki, bu artıq bir qaydaya çevrilib ki, sahibkar öz işini bilə-bilə, yəni daha mümkün şərait yaratmaq üçün hansısa bir məmura sığınır. Ancaq fikirləşmir ki, bir müddət keçəndən sonra məmur işdən çıxarılan zaman və yaxud hansısa bir digər səbəblərdən onun olmuş olduğu biznesdə çökəcək. Məmurların əksəriyyəti həm də sahibkardır. Belə demək mümkündürsə, biz jurnalist araşdırmalarından onu görürük ki, hətta belə kommunal xidməti göstərən müəssisələr, yəni dövlət şirkətləri, Azərsu olsun, Azərenerji olsun, Bakı Elektrik Şəbəkə, yəni indi Azərişıq, digərləri, Azərqaz, bunların hətta belə dövlət büdcəsi hesabına apardığı layihələrin maliyyələşdirilməsi, bilirsiniz, dövlət büdcəsi hesabına gedir, investisiyaların qoyuluşu. Ancaq o tenderlər olan şirkətlər kimlərdir? Bu şirkətlərin rəhbərlərinin yaxın ailə üzvləri və yaxud patronajda olduğu digər sahibkarlar. Yol infrastrukturunda o olsun. Yəni, biz Bakıya bir balaca yağış yağanda vəziyyəti görürsünüz. Yəni, bu infrastrukturundan danışmayaq. Çünki ölkə başçısı bu məsələlər çox önəm verir. Çünki sahibkarlıq harada inkişaf etməlidir? Harada ki, yaxşı infrastruktur var? Yəni, yaxşı yollar olmasa, yaxşı elektrik təchizatı olmasa, yaxşı təbii qazı olmasa, ona sahibkarlıq gəlməz, sahibkarlıq sübihlər orada inkişaf etməz. Ona görə regionların sosial-iqtisadi inkişaf dövlət proqramına çoxlu vəsaitlər verilir. Yəni, bu yaxşı ənənə idi. Ancaq onların icra olunması hansı səviyyədədir? Kimlər o vəsaitlərdən mənimsəyir? Və yaxud Cənab Prezidentin təşəbbüsünlə siz bilirsiniz ki, kənd sərfəti məhsul istehsalçılarına, əkin sahələrinə görə subsidiya verilirdi, yanacaq və sürtkü yağlarını subsidiyalaşdırır. Onlar kifayət qədərdir mi? Təbii ki, böyük rəqəmlər olmasa da belə. Məndə özürsəm, məndə olan məlumatı görə hətta kəndlərin və rayonların əksəriyyətində 2015-ci il üçün nəzərdə tutan subsidiyalar hələ verilməyib. Yəni ki, artıq 16 il də başa çatır, amma hələ verilməyib. İndi ona gəlirəm.
Nə baş verirdi? Elə Maliyyə Nazirinin öz hesabatlarında, Hesablar Palatasının hesablamasında göstərilir ki, rayon rəhbərləri müvafiq o kənd təsərrüfatı rayonlarının özlərinə yaxın olan sahibkarları kağız üzərində əkin sahələrini şişirdirlər və bunlara subsidiya yazılır və onu mənimsəyirlər. Yəni bu açıq məlumatdır və mərkəzi deyək ki, icra hakimiyyəti orqanlarında bu məlumatlar var. Çünki öz işlərini yaxşı göstərmək üçün əksər rayonların icra başçıları bu sistemdən yararlanır. Nəticə itibarilə statistik rəqəmlər yaxşı görsənir, Azərbaycanda bu qədər əkin sahəsi var, Azərbaycanda bu qədər taxıl istehsal olundu, Azərbaycanda bu qədər məsələn, həmən subsidiyaların hesabatı ilə ortaya çıxır. Təbii ki, subsidiyaları mənimsəmək üçün. Düzdür, orada mənimsədəsələr də 80 milyon, 100 milyon manat ümumilikdə, il ərzində. Ancaq nəticə itibarilə Azərbaycan iqtisadiyyatını böyük ziyan vurur. Çünki hökumət o statistik rəqəmlərə uyğun olaraq vergi gömrük tariflərini müəyyən edir. Və nəticə itibarilə bizə məlumat verilir ki, bizim ölkədə kifayə qədər taxıl istehsal olunub, 2 milyon 700 min ton. Bu, dünya deyək ki, rəqəmlərinə, dünya standartlarına vuranda biz özümüzü təmin etməliyik. Ancaq hətta ixraz eləmək imkanı var. Ancaq biz taxıl idxal edirik. Və bundan əlavə digər məhsulları idxal edirik. Bu, hökumətin normal qərar verməməsinə gətirib çıxarır. Əslində, bu statistik rəqəmlərin saxtalaşdırılmasıdır. Nəyə görə saxtalaşdırılır? Hər bir rayon rəhbəri özündə güya bu qədər iş yerinin açılması ilə bağlı, əkin sahələrinin çoxluğu ilə bağlı yalançı hesabatlar verir. Və bu, ona görə də iqtisadi siyasətimiz normal müəyyən oluna bilmir. Burada həm mərkəzi icra hakimiyyəti orqanlarının günahı var, həm yerli icra hakimiyyəti orqanı. Nazım müəllim, burada bir subsidiyalardan bağlı. Fərz eləyək ki, subsidiyalar vaxtında verilir, amma onun miqdarı ilə bağlı. Sahibkarları yerdə, yəni regionlarda sahibkarlığın inkişaf elətdirmək üçün həmən subsidiyalar kifayətdirmi? Yəni onlar hər hansı bir hektar taxılın əkilməsi üçün səhv eləmirəmsə 40 manatdır yoxsa 80 manatdır. Yəni bu nə qədər realdır? O sahibkarlığın inkişafı üçün. Mən birincisi onu deyim ki, mən liberal bazar dəyərlərinə uyğun olaraq mən ümumiyyətcə güzəşlərin və subsidiyaların olmasını bir korrupsiya yaradan bir amil hesab edirəm və büdcə hesabına əlavə qurumlar yaradaraq sahibkara hər hansı bir dırnaqarası dəstək verilməsini dəstəkləmir. Bu doğru deyil. Çünki bu əlavə bir bürokratik aparat yaradır və mən sahibkarların ucuz resurslara çıxışını asanlaşdırmaq yolunu təklif edirəm və ünvanlı yardım olunmalıdır sahibkərə. Əgər onu kömək eləmək istəyiriksə, bu istehsal etdiyi məhsulları hesabına subsidiyalaşmalıdır. Yoxsa əkin sahəsində onu nə qədər istehsal elədi, hansı keyfiyyətdə istehsal elədi, bu bazarda bir dövlətə bir xeyri olmadı, yəni əhalinin təminatı baxımından. Buna yalandan verdiyimiz vəsait havaya sovurulmuş bir vəsaitdir. Ona görə mən hesab edirəm ki, bu baxışlar dəyişməlidir. Deyək ki, tutaq sahibkarlığa kömək milli fondu, hansı ki onun vasitəsilə deyək, bürokratik aparat yaradılar. Onlar haradırsa yarmarkaları keçirirlər. Bir sahibkara, hansısa bir sahibkara 10-15 min manat pul verirlər. Bundan təbii ki, inkişaf edilərindən olmaz. Ancaq hansısa bir holdinga 3-4 milyon vəsait edir. Mən məsəl üçün bir misal çəkim də. Sahibkarlığa kömək milli fondunun özünün internet saytında yazılır. Əslində, bu sahibkarlığa kömək milli fondunun yaradılmasının əsas fəlsəfəsi Cənab Prezidentin orta və kiçik sahibkarlığa dəstəyini ifadə edirdi. Yəni, sahibkarlığa bir dəstək verilməlidir, ucuz resurslara, vəsaitlərə çıxış olmalıdır. Çünki bilirsiniz ki, o fonddan verilən vəsait 1% ilə verilir və banklar da onu 6% ilə yuxarı olmamaq şərti ilə sahibkarlara verilməlidir. Ancaq real sektora. İndi nəticə edir, biz baxın. Sahibkarlığa kömək milli fondu elan edir ki, ölkədə 51 logistik mərkəz yaradılıb, 334 min tonluq, yəni ümumilikdə bir logistik mərkəz 6537 ton. Yəni, bunun maliyyələşməsinə pul vəsaiti ayırıb. 351 min 800 tonluq 23 taxıl ambarı, orta hesabdan 15 min ton saxlamaq ambarı. Yəni, bunu ikinci bir məsələ deyək ki, 22332 hektarlıq 15 taxılçılıq təsərrüfatı, bu 1500 hektar ortalama düşür bir sahibkara. Və bu tipli layihələr o qədərdir ki, bunları sadalamaqla qurtarmaq olmaz. Ancaq bir misal çəkim ki, bunların ortalama qiyməti, bu layihələrin təqribən 7-8 milyon. Hər birinin. Təsəvvür edin ki, bu layihələr böyük holdinglər həyata keçirə biləcək bir layihələrdir.
Yəni bunun heç birinin real sahibkarlıqla əlaqəsi yoxdur. Yəni bu tipli misalları ancaq onun saytından analiz etsəniz görsəniz ki, sahibkarlığa verilən vəsaitlər əslində xırda və orta sahibkarlığa getmir. Və bu layihələr həyata keçirilib dövlət vəsaiti hesabına, çünki orada mənimsəmələr baş verir. Heç kəsə sir deyil ki, o kreditlər verilən zaman müxtəlif anlaşmalar olur, şapqalar alınır, belə sahibkarın dilindən desək. Və o taxıl anbarları hamısı diyanır. Heç bir, çünki o taxıl anbarı 15 min ton taxıl almaq üçün, hazırlamaq üçün ən azı o sahibkarın əlavə bir 3 milyon, 5 milyon vəsaiti olmalıdır ki, onu doldursun, hazırlasın. Və yaxud o fermer, o soyuducu anbarların, yəni regionlarda tikilib bir kampaniyaçılıq həyata keçirir. Orada o çox layihələr şişirdilib, yəni əslində sahibkar o ucuz kredit dalından gedib, layihələr şişirdilib, onun 10-15% geri qaytarılıb kiməsə rüşvət şəklində. Onun o dövrəyə vəsaiti olmadığına görə, çünki müxtəlif, deyək ki, azad media olaraq, deyək ki, tərəfsiz media adlandıraq bunların araşdırmalarında görünür ki, Qobustanda, Bərdədə, Tovuzda, digər ölkənin bütün yerlərində əksər ilə soyuducu anbarlar diyanıblar, müştərisiz. Əksər taxıl elevatorları, taxıl anbarları boşdular. Qapılarında əksər süd emalı zavodlar. Çünki sahibkarlar kömək fondunun elə nə qədər tərəvəz konserv müəssisələri yaradılmasında maliyyə vəsaiti verilməsinə və yaxud nə vaxtdan spirtli içkilərin istehsalı müəssisəsinə deyək ki, buradan yayılıb təqribən 5 müəssisəyə bu ildə istehsal gücü 4 milyard 782 milyon litr olan müəssisələrə vəsait verilir. Nə vaxtdan spirtli içkilərin istehsalı prioritet istiqamət olub Azərbaycanda sahibkarlığın inkişafı ilə bağlı. Ancaq Gədəbəyin fermeri və yaxud Lənkəranın fermeri 10 baş, 20 baş damazlıq mal almaq üçün o vəsaiti tapa bilmir. Və yaxud da kartofunu becərmək üçün aqralizmdən o bahalı maşınlar. Çünki bu da jurnalist araşdırmaların mövzusunda hamısı var. Siz bir balaca internetdə aktarış etsəniz, bunların hamısı var. Aqralizmə milyarlarla vəsait paylanılıb, onlar 7-8 min olan qiyməti olan traktorlar gətirib Azərbaycana çıxarırlar 30 min. Burada damazlıq heyvanlarla bağlı bir məsələyə mən istəyirəm siz aydınlığa gətirəsiniz. Bu yaxınlarda mənim çox yaxın dostlarımdan biri qonşu Rusiyadan damazlıq mal alıb gətirdi və onu 3 gün həmin heyvanları tam gömrüdə saxladılar. Yəni bu qanunvericilik nə qədər düzgündür? Həm də ki bu mən elə bilirəm ki heç bir ölkədə, dünyanın heç bir yerində yəni heyvanları canlı gətirilirsə onları gömrüdə saxlamaq, yəni Azərbaycan başa düşdü. Azərbaycan sahibkarlığının ən böyük problemlərindən biri də gömrük sisteminin bu dərəcədə bürokratik olması və insanlaşmanı yaratmasıdır. Mən bir iki rəqəm indi deyəcəm, sizin verdiyiniz sualına gəlirəm ki, təbii ki, bütün toxumçuluq məqsədi ilə, damazlıq məqsədi ilə gətirilən Azərbaycan Respublikası ixal olunan bütün məhsullar, heyvanlar o cümlədən də vergidən rüsumlarından azaddır. Yəni bu, təbii ki, bunun müvafiq müqavilələr olmalıdır, müvafiq rəy alınmalıdır Kənd Təsərrüfatı Nazirliyindən. Və bu bürokratik əngəllər və həmin damazlıq malların orada saxlanılması qeyri-qanunudur. Ola bilər ki, fitosanitar və yaxud veterinar sertifikatları yubadıblar. Burada sahibkarı da günahlandırmaq olar ki, idxal etməmiş hər hansı deyək ki, müvafiq sənədləşmə aparılmıyor. Ancaq buna baxmayaraq, əgər bu, yenə deyirəm, gömrük komitəsindən baxaq. Çünki bütün dünyada Birləşmiş Millət Təşkilatlarının müxtəlif qurumlarına hesabatlar verilir. Hansı ölkələr nə qədər kənd təsərrüfatı məhsulları ixrac edir, hansı ölkələr nə qədər idxal edir. Çünki bizim bəzi məmurlar, gömrük məmurları fikirləşirlər ki, burada hesabatı gizlədirlər, invoysları dəyişirlər, bununla da heç üzünə bu pərdə astılar hər şey. Bu alınmayacaq, ancaq bu hesabatlar verilir. Bu hesabatlarda təsəvvür edin ki, Dövlət Gömrük Komitəsi elan edir ki, öz statistikalarını götürəm, 2014-cü ildə 9,8 min ton, yəni 25 milyonluq 1 kilogram 2,5 dollara gəlir çıxır, kərə yağı ölkəyə ixal olunub.
Ancaq yağ göndərən ölkələrin BMT-yə verdiyi məlumatlara görə Azərbaycana 27,8 min ton, təqribən 3 dəfə çox kərə yağı ixrac olunur. Yəni bunu o ölkələr ki, hansı ki BMT-yə həmin məlumatları verirlər. Və qiymət fərqi. Və qiyməti 1 kiloqramı 4 dollara. Dəyəri də 115 milyon. Təqribən 4 dəfə bizimkilər əskik göstərirlər. Siz təsəvvür edin ki, həmin kərə yağları bizdə supermarketlərdə 10-12 manat artıq. Yəni dolların bağlaşması olmayan vaxtı belə o 8 manatdan aşağı deyil. Yəni siz təsəvvür edin ki, təkcə bir məhsul üzrə nə qədər yayılma var. Bu da həm də dövlət büdcəsindən yayılmalardır. Sonra başqa bir rəqəmi deyək ki, 2015-ci ildə Dövlət Gömrük Komitəsinin yəni idxal statistikasında göstərilir ki, şabalı 37 qəpiyə, qoz 75 qəpiyə, limon 30 qəpiyə, quru üzüm 37 qəpiyə, inəklər, bayaq deyirdim, Dövlət Gömrük Komitəsinin məlumatında inəklərin biri 30 manata, qoyun 10 manata idxal olunur. Yəni bu idxal rüsumlarıdır, hansı ki, bundan idxal vergiləri tutulur, əlavə dəyər vergisi tutulur, hansı ki, gömrük rüsumları olan mallar da var. Yəni təsəvvür edin ki, burada 1 kiloqram ətin qiymətinə bir qoyun idxal olunur. Yəni bu sənədləşmədə nə qədər dövlət büdcəsindən vəsaitin yayındırılmasıdır. Bir gün mən dəfələrlə qeyd etmişəm ki, biz idxaldan asılı ölkəyik. Yəni burada istehsal olunan məhsulların da bir hissəsinin xam malı xarici ölkələrdən gəldiyinə görə bizim təqribən 70-80% gündəlik istehlak mallarımız xaricdən gəlir. Və gömrük sisteminin bu dərəcədə Bu bayaq dediyim ki, o statistikanı tutuşduranda nə qədər yayınmaları astronomik rəqəmlərdir və bu dövlət büdcəsindən yayındırılır. O nəyə xidmət edir, niyə yayınır? Çünki şəxsi adamların biznesinə. Yəni, şəxsi adamları da vergidən yayınsın deyə. Təbii ki, sahibkar bayaq dedim, istənilən ölkədə vergidən yayınmağa meyillidir. Rüsumdan hansı sahibkar istəməz ki, gəlirləri artıq olsun. Ancaq niyə o birisi ölkələrdə bu baş vermir, Azərbaycanda bu baş verir? Çünki burada gömrük məmurundan həmin sahibkar əlbir olurlar və idxal olunan məhsulların başqa şirkətlərin adına o broker şirkətləri var idi. Yenə də o dəyişmir. Onlar gömrük komitəsinin idarələrinin ətrafından yığılsalar da, ancaq onlar faktiki həmin işlərlə məşğuldurlar. Siz bilirsiniz, ələvə dəyər vergisi idxaldan gömrük komitəsi tərəfindən yığılır və ondan sonra sahibkarlar həmin malı daxili bazarda satdıqda onu əvəzləşdirə bilmirlər vergilərlə. Burada deyək ki, natamamlıq yaranır. Yəni, vergi eyni vergidir, ələvə dəyər vergisidir, ancaq biznes adamı, sahibkar, supermarket onu əvəzləşdirə bilmir. Satdığı malın, deyək ki, çünki ələvə dəyər vergisi ələvə dəyərdən tutulur. Ancaq bizdə bu mövcud sistemdə, əgər birinin adına gəlirsə mal, onu sabah o invoice-nu şirkətin adına cırırlar, başqa bir şirkətin adına qoyurlar. Bu şirkət də bu məhsulları kiməsə satır, sabah vergi müfəttişinə gəlir həmin obyektiv olaraq, həmin o marketi və yaxud sahibkarı yoxlayan zaman deyir ki, bunun sənədi hanı və bunun sənədi olmadığına görə, idxal sənədi olmadığına görə, Ələvə dəyər vergisi tətbiq etmək məcburiyyətindədir. Xatirinizə düşürsə, supermarketlər bu barədə müvafiq İqtisadiyyat Nazirliyinə müraciət edilmişdir. Mətbuatda da geniş rezonans olmuş. Yəni, kökündə duran səbəb fiskal siyasətin iki qurum tərəfindən aparılmasıdır. Yəni, bunu aradan qaldırmaq üçün mənim hesab edirəm ki, Gömrük Komitəsinin komitə olaraq, yəni dünyanın 99% ölkələrində gömrük komitə deyil. Gömrük bir xidmətdir, bu da Maliyyə Nazirliyinin və yaxud Vergilər Nazirliyinin bir departament fəaliyyət göstərir. Ona görə yaxşı olardı ki, komitə ləğv olunsun, onun vergi yığma funksiyaları, əlavə dəyər vergisi və digər vergilər, aksiz vergisi verilsin Vergilər Nazirliyinə. Rüsum problemləri isə, yəni asanlaşdırılsın, asan xidmət bunu həyata keçirsin. Yəni belə asanlaşdırmaq mümkündür və biz demirik ki, gömrük komitəsi ləğv olunsun, işçiləri çölə çıxarsınlar. Yox, əstağfurullah. Bəzə funksiyaları. Təbii ki, funksiyaları dəqiqləşdirsin. Çünki komitə icazə verici orqandır. Ancaq xidmət prosedur orqandır. Siz hər hansı bir məhsulu idxal edilən adam niyə vergisini ödəmək üçün belə bir problemlərdən keçməlidir? Niyə bunu Gürcüstanda çox arasan ediblər və məhsul gəlməmiş e-mail vasitəsilə sahibkara məlumat verildi ki, sən
filan gömrük skralında məhsulun gələcək, rüsumu bu qədərdir, onu ödəniş edilir nəxsus ödənişlə və gelir malını da terminaldan götürür, göndərər arası. Heç özü iştirak edilmir o proseslərdə. Yəni, internet üzərində tam insanları, insansız bu. Ancaq bizdə bir sahibkar hər hansı bir malı gətirmək üçün müvafiq gömrük idarəsinin rəhbərini tapmalıdır, ondan yazılı bir məktub almalıdır, icazə almalıdır. Yəni, bu icazə verici orqan, yəni nonsesdir bu. Artıq bu olmamalıdır. Ona görə mən islahat aparan şəxslərə, islahat məşğul olan şəxslərə üzümü tutub deyirəm ki, bu anormallıqdır. Bunu aradan qaldırmaq lazımdır və iqtisadiyyatı şəffaflandırmaq lazımdır. Biz nə qədər desək də ki, ölkənin indi başqa sahibkarın əsas problemlərə gələcək, maliyyə vəsaitlərinə çıxış və filan. Sahibkarlığın, Azərbaycan sahibkarlığının bir dənə problemi var ki, məmur onun işinə mali olmasın, dövlət eyni siyasəti, yəni iqtisadi siyasəti, ayrı-ayrı mərkəz, dövlət deyəndə mən ayrı-ayrı hökumətin strukturlarını nəzərdə tuturam ki, onlar müxtəlif sahələrə cavab deyətdilər və dövlət siyasəti onlar həyat. Yəni, bir sahəyə bir neçə orqan cavab deyətdilər. Və bu təkrar olunan funksiyalar yığışdırılsın, Nazirlər Kabinetinin özünün tərkibi azaldılsın, strukturu azaldılsın və dövlət vəsaitində deyək ki, ixtisar olunsun, dövlət vəsaitinin səmərəli xərcləməsi baş versin və bu qurumların səlahiyyətləri birləşdirilsin. Və eyni zamanda dövlət siyasətini həyata keçirən bu qurumlar eyni oyun qaydaları tətbiq edilsin bütün biznes adamlarına, bütün sahibkarlara, bütün fiziki və hüquqi şəxslərə, hansı ki sahibkarlıq fəaliyyətində məşğul olun, onların dövlət qarşısında bir borcu var, bu vaxtı-vaxtında vergisini ödəmək. Sahibkarın bir problemi olmalıdır. Sahibkarın artıq bazara çıxışı məhdud olmamalıdır. Kiçik orta sahibkarın həqiqi inkişafı həm də maliyyə resurslarına çıxışdan keçir. Yəni, bank kreditləri, digərləri. Bu məsələ çox böyük məsələdir. Ancaq bir-iki məqamlə deyim ki, o ölkədə sahibkarlıq inkişaf edə bilməz ki, orada biznes kreditləri 20%-dən yuxarıdır. O ölkədə əhalinin maddi durumu yaxşılaşa bilməz ki, o ölkədə 30%-dən yuxarı istehlak kreditləri var. O ölkədə problemli kreditlərin həcmi çox yüksəkdir. Yəni, bank maliyyə sektoru saflaşdırılmalıdır. İnisarçılıq buradan başlayır. Və dövlətin vəsaitləri, hansı ki, bizim ölkənin vəsaitləri, xarici ölkələrin banklarında, deyək ki, misal olaraq, Dövlət Neft Fondunun 500 milyon verdiyi Vineshtork banka, VTB banka, 500 milyon krediti 3 il ərzində təqribən ildə 0,83% olaraq gəlir. Bunların onların verdiyi statistik rəqəmlərdir. Bu, illik 0,83%. Siz təsəvvür edin ki, bizim vəsaitimiz başqa ölkənin iqtisadiyyatına xidmət edilir. Üzrə 0,83% illiklə. Ancaq bizim özümüzün daxilimizdə mərkəzləşdirilmiş resurs, mərkəzi bankın 15%-dir. 15%-ə hansısa kommersiya bank götürməlidir, heç olmasa 5-6% onun üzərinə gəlməlidir, rentabilini təmin etmək üçün. 20%-dən aşağı olmur. Yəni, bunun sahibkar, hansı sahibkar, hələ onun sığortası var, hələ onun pulun xidmət xərcləri var, nəqliləşdirməs xərcləri var, köçürmə xərcləri var və bunların hamısını... Nazım, siz də bu yaranmış... ...vergiləri və ona görə də Azərbaycanda kiçik sahibkarlıq inkişaf edə bilməz. Bu yaranmış vəziyyətə görə hökumət nə görə islahatlara gedirmir? Bu qədər biraz da sahibkarlarsın qəti və çətinləşdirici qanunlar yəni qüvvəyə minir. Mən deməzdim ki, hökumət, yəni biz hökumət deyəndə təbii Nazirlər Kabinetində oturuq. Bəli, mən verilişin qabağının əvvəlində də dedim ki, ölkə başçısı müxtəlif sərəncamlar verir, müxtəlif tədbirlər planı həyata keçirir, sahibkarlığa həmişə mənəvi, maddi və siyasi dəstək olduğunu nümayiş etdirir bütün kanallarda, bütün sahibkarların inkişafa həsr olunmuş regional iclaslarda, bölgələrə səfərlərdə hamısının bunu deyir ki, sahibkara maneçilik edən məmur hesab etsin ki, Azərbaycan dövlətinə xəyanət edir. Yəni, bu dərəcədə kəskin ölkə başçısı bəyanatlar verir. Ancaq deyək ki, bu işlərə cavabdeh olan şəxslər, cavabdeh olan qurumlar hamısı koordinasiya olunmamış öz maraqları çərçivəsində, öz qurumların rəhbərlik etdiyi qurumların çərçivəsində parakəndə siyasət yürüdürlər. Bu da onların o merkantil maraqlarından, korporativ maraqlarından irəli gəlir. Yəni, kökündə duran səbəb məmurun sahibkarın fəaliyyətindən məşğul olmasıdır.
Sahibkarlıq deyəndə bunlar öyle başa düşür ki, bunların sahibkarlarıdır. Yani, Nazım Ali, özür istəyirəm, burada biz bilirik ki, bizim büdcəmiz 85%-dən yuxarı neftdən formalaşır. Yəni, sahibkarın vergi ödəmə hesabına az bir pay düşür. Bax, bu kontekstdə mümkün deyilmi ki, heç olmasa sahibkarlığın inkişafı üçün bir neçə il, ya bir il, ya bir neçə il, ümumiyyətlə sahibkarlığı vergidən azad eləsinlər və yaxud da hər hansı bu istiqamətdə bir ciddi adım atılsın? Mən bu fikri bölüşüm. Çünkü vergisiz heç bir dövlət yaşaya bilməz. İndiyə qədər bizim büdcə gəlirlərinin təqribən 50%-dən yuxarı dövlət neft fondunun transferləri hesabınaydır və bütün infrastruktur layihələrini biz onun hesabına, əsaslı vəsait quruluşu onun hesabına aparırdıq və büdcəmizin cari xərclərini, yəni siz bilirsiniz 2009-cu ildə cənab prezident göstəriş verib fiskal siyasəti həyata keçirən orqanlara, gömrüyə və vergiyə. Bunlar cari xərclərimizi İqtisadi fəaliyyətdən təmin etməlidirlər. Ancaq indiki durumda bizim cari xərclərimizin hətta 30%-ni biz məcbur oluruq. İldə 10 milyard qrup ümumi desək ki, dövlətin cari xərcləri var. Onun 3 milyardını biz dövlət neft fonduna götürmək məcburiyyətindəyik. Yəni özümüz özümüzü dolandıra bilmirik. Yəni bu da dediyim kimi kölgə iqtisadiyyatının çox yüksək olmasından və vergi gömrük siyasətinin koordinasiya olunmamasından irəli gəlir. Plus, üstə gəl, sahibkarlığa yaradılan müxtəlif maliyyələr. Yəni, sahibkar daha çox kölgəyə çəkilməyə üstünlük verir. Yəni, ondan yığılan vəsaitlər, gömrüyü nəzərə alsaq, gömrükdən başlamış problemlər, sərhəddən başlamış problemlər gəlir. Sonda sahibkarın o mənzil istismar sahəsinə qədər olan problemlərindən qaynaqlanır. Bunun maliyyə resurslarına çıxışını da nəzərə alsaq ki, sahibkar bu vəziyyətdə bahalı kreditlərdən yararlanarak hər hansı mal istehsal edilsə, o rəqabət qabiliyyəti ola bilməyəcək. Və o rəqabət qabiliyyəti olmayan məhsulun xarici bazarda maddiyin Azərbaycan adından ixrac olunması qeyri-mümkün görünür mənim üçün. Yəni, kredit verən bancılar da onda belə sırr ki, hər hansı bir məmuru nəzarətindədir ki, onlar istədikləri daha yüksək səviyyədə yəni faizlərlə kredit verirlər. Bu Azərbaycanda sirr deyil, yəni bunun bəlli məsələdir. Yenə təkrar edirəm, müxtəlif qurumlar vasitəsilə sahibkarlığı inkişaf etdirmək mümkün deyil. Yəni, deklarativ olmamalıdır bu məsələlər. O işə cavabdeş olan şəxslər həqiqətən ya bu sahədən çox uzaqdılar. Yəni, onların, bir də ki, insanların o liberal iqtisadiyyata meyilliyi olmalıdır. İslahat aparan şəxslərə etibarı olmalıdır. Əgər bir yoxlayıcı orqan gəlir, deyək ki, başqa bir dövlət orqanını yoxluyursa, deyək ki, Hesablama Palatası və yaxud Maliyyə Nazirliyi, hər arada orada bir maddi maraq varsa, yəni bu müxtəlif yəni bir bazarlıq varsa, yəni burada olmaz. Şəffaflıq ola bilməz. Amma eyni dərəcədə hüquq və vəzifələr daşımalıdır. Yəni burada bizim nicat yolumuz Azərbaycan iqtisadiyyatının Azərbaycan milli burjuaziyanı inkişaf elətdirməkdən, Azərbaycan sahibkarlığını normal vəziyyəti gətirməkdən keçir. Bu da kompleks addımlar olmalıdır. Siz təsəvvür edin ki, vaxtilə sahibkardan vəsait yığmaq üçün əlindən gələni eləyən məmurlar bəziləri deyək ki, bu islahatda yəni həmin məmuru götürdük buradan, qoyduq bura, yəni bu islahatla məşğul olacaq, ola bilməz. Onun psixologiyası düzgün deyil. İkincisi, deyək ki, sosializm iqtisadiyyatından gəlmiş bir idarəçiləri bazar iqtisadiyyatına uyğunlaşdırmaq mümkün deyil. Onlar hər şeyin dövlətin edəcəyi haqqında fikirləşirlər, dövlətin etməyi olacağı haqqında. Ancaq dövlət iqtisadiyyatdan biraz kənara durmalıdır. İqtisadi fəaliyyətdən bayaq qeyd etdim. Təkcə sadələşmiş vergilər üzrə 300 milyon deyək ki, sahibkarlıq subyekti bütün Azərbaycan üzrə bütün sahibkarlar verirsə, dövlət büdcəsindən, büdcədən kənar fondlara 20-dən yuxarı qurumun, dövlət qurumunun yığdığı vəsait ondan çoxdur. Deməli, burada nədir? Dövlət qurumları daha çox sahibkarlıqla məşğul olurlar, nəinki sahibkarlar. Yəni, bu institusional islahatlar olmalı, o xidmətlər hamısı özəl sektora verilməlidir. Və bu özəl sektorun önəmi artırılmalıdır. Bunu üzr istəyirəm, bu məsələnin hakimiyyət bölgüsünün düzgün aparılmaması nəticəsində baş verir, yoxsa hökumətin siyasətinin yanlışlığından baş verir? Mən hesab edirəm ki, bu müxtəlif qurumların, dövlət qurumlarının öz səlahiyyətlərinin azaldılmasına getməməyindən irəli gəlir. Yəni, onlar daha çox yəni özlərini vacib insanlar hesab etmək üçün... Yəni, məmur bugün əslində imkanlarını artırmaq üçün vəzifələrində... Bu söhbət... Şəxsi xarakterdə deyil, yəni obyektiv səbəblərdən doğandır. Deyək ki, bir qurum daha çox
büdcədən kənar fonda cərimələr vaxtında vasitəsilə və yaxud o sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq vasitəsilə vəsait toplanır və o büdcədən kənar olduğuna görə onlar onu müxtəlif öz xərclərinə xərcləyə bilirlər. İşçilərinə əlavə əmək haqqı verə bilirlər. Müxtəlif təmir adı ilə mənimsəmələr də olur. Yəni bu səlahiyyətdən, yəni siz təsəvvür edin ki, sosializm sistemində olan adamlar daha çox məsul deyək ki, daha çox vəzifə götürür və bunu istifadə edirəm özüm üçün. Yəni bir vəzifədə oturub bizneslə məşğul olur. Yəni bu sosializmin qalığıdır. Demək istəyirəm ki, iqtisadi fəaliyyətə müdaxilə. Yəni biz niyə dövlətin büdcəsi hesabına əlavə sahibkarlıq subyektləri, yəni sahibkarlıq fəaliyyətində məşğul olan bir dövlət qurumları yaradırıq və dövlətin orada idarəçilikdə rolu artır. Ancaq hamı bilir ki, ən pis menecer ilə dövlətin özü. Yəni, sahibkarlıq bundan məşğul olmağa əvəzinə. Yəni, o qurumların deyə bilmərəm ki, hamısı eyni vəziyyətdən qaynaqlanır. Burada həm obyektiv səbəbləri var, vəzifələrin. Yəni, mən misal üçün çəkim, mən təklif eləmişdim dəfələrlə, sosial müdafiə fondunun ləğv olunması. Çünki 2003-dən bəri dövlət sosial müdafiə fonduna verilən subsidiyalar artıq, dövlət büdcəsi hesabı artıq 1 milyard 200 milyondan yuxarıdır. Bu, öz-özünü maliyyələşdirmə olan bir təşkilata bu qədər vəsait niyə verilir? Yəni, idarəçilik düz deyil. Düz də bunu ləğv edilərdilər və verdilər Əmək Sosial Müdafiəsi Nazirliyinə. Ancaq əslində o sosial sığorta haqqı bu verginin bir növüdür. Çünki bunu bu islahatı Gürcüstan aparır. Sosial Müdafiə Fondunu ləğv edir, bunu birləşdirirlər Maliyyə Nazirliyinə bu funksiyalarını və siz bilirsiniz, gəlir vergisindən tutulan, yəni fiziki şəxslərin gəlir vergisi, əmək haqqından tutulan vergi 14% minimumdur. Üstəgəl 25% dövlət sosial sığorta fonduna. Bu, eləyir 39%. Bu 39% Gürcüstan eləyir 20% sosial vergi adından və bunu vergilər orqanları yığır, vergi orqanları yığır. Düzdə onlar da vergilər Maliyyə Nazirliyinin tabiçiliyindən onların bir departamentidir, orada struktur daha kompaktdır. Və Gürcüstanda əmək haqqından yayınmalar vergi şəklində yoxdur. Ona görə də biz də deyək ki, Sosial Müdafiə Fondunun indi Əmək və Sosial Müdafiə Nazirliyinin rəhbərlikləri qeyri-rəsmi söhbətlərdə belə ifadə edirlər ki, bu funksiyanı bizim əlimizdən alsalar, bizim deyək ki, belə bir balatımız qalmır. Çox özür istəyirəm bu ifadəyə görə, bizim bir prestijimiz qalmır. Görün, insanlar, rəhbərlik edilən təşkilatları bu ümumi görünüş prestijindən danışırlar. Çünki onlar o vasitə ilə müxtəlif sahibkarlara təzdiq eləmək, müxtəlif o cümlədən məmurlara da təzdiq eləmək imkanı var ki, filan nazirin filan obyektini mən yoxlatdıracağım, bu sosial sığorta, o mənə zəng eləyəcək, nəsə xahiş eləyəcək və yaxud filan. Yəni, bunlar o şirkət təfəkkürü var da bu idarə etmədə, bu mənim şirkətimdir, bu mənim şirkətimdir. Yəni, nazirlik dövlət siyasətini həyata keçirə biləcək bir nazirin hələ prestijindən danışırlar. Fikirləşmirlər ki, niyə bunu Gürcüstan bunu etdi, niyə orada yığım 100%-dir, əmək haqqından heç kəs yayınmır. 500 dollardırsa maaşı, onun 20%-ini 100 dollarını ödəyir, alnı ağıt, üzü ağ, alnı açıq, üzü ağ. Ancaq burada həmin sahibkar əmək haqqından, çünki bunun verginin, vergi dərəcəsinin yüksək olmasınla, inzibatçılığın möhkəm olmasınla heç bir ölkə kölgə iqtisadiyyatına qalib gəlməyin. Mən təşəkkür edirəm sizə ki, bu mövzuları tez-tez müzakirə edin. Yəni, biraz marifləndirək ki, bu vergi dərəcələrini, rüsumları azaldaraq dövriyəni artırmaq, sahibkarlıq subyektlərinin daha çox açıq olmağa dəvət edilmək və bununla da dövlətə yığılan vergiləri çoxaltmaq lazımdır ki, biz heç olmazsa cari xərclərimizi, dövlətin saxlanma xərclərini öz büdcəmiz, yəni sahibkarların büdcə ödədiyi vəsaitin hesabını edilir. Nə qədər biz gələcək nəslinin vəsaitlərindən götürəcəyik? Çünki o islahat edən insanlar, islahat deyək ki, komissiyasında oturanlar da digərlər. İslahat aparmağa istəyir. Aparmağa dediyim kimi, digər dövlət orqanlarından ona transferilmiş olan şəxslərdir. Bunların tabiçiliyində bu azad mətbuatla müzakirə edənlər, deyək ki, müxtəlif vaxt ilə QHT-lərdə azadda, deyək ki, həmin məmurların əlinə baxan insanlardır. Yəni, kadr, əsas məsələ kadra gəlir çıxır. Bu insanlara biz etibar edilməmişsə sahibkarlar olaraq. Onların bilirik ki, maraqları öz merkantil maraqlarıdır və dövlət maraqları deyil. O adamlar islahat apara bilməz. Yəni, mən hesab edirəm ki, bu müəyyən bir keçid dövrü olmalıdır və cənab prezident daha radikal islahatların aparılması üçün müvafiq
addımlar atmalıdır. Mən ümidəm ki, bu addımlar atılacaq. Bu addımlar Nazirlər Kabinetinin kiçildilməsindən, optimallaşdırılmasından, vergi və gömrük rüsumlarının, o cümlədən dediyim ki, idxal və sahibkarlıq fəaliyyətində yığılan vergilərin bir fiskal siyasətlə həyata keçirilməsindən, sahibkarlığın ucuz maliyyə resurslarına çıxışından və sahibkarlıq subyektlərinin qanun qarşısında bərabərliyini təmin etməkdən keçir. Və əsas olaraq da təbii ki, regional idarə etmə dəyişməlidir. Hər bir rayonda böyük dövlət qurumları saxlamağa ehtiyac yoxdur, icra başçıları və digərləri. Regional, necə ki, Vergilər Nazirliyi vaxtında islahat aparıb, deyək ki, Vergilər Departamenti yaradılıb. O bölgələr üzrə də maliyyə departamentləri olmalı, çünki yerdəki bütün deyək ki, sahibkarlıqdan yığılan vəsaitlər, dövlət büdcəsindən ayrımaların mənimsənilməsi maliyyə şöbələrinin əlindən gedir. Nazım Hanım, üzr istəyirəm, vaxtımız azalır. Biz hesab edirik ki, və müzakirələrdən belə anlaşılır ki, Azərbaycanda sahibkarlığa inkişafı üçün həqiqətən ciddi problemlər var və bunun açarı da siyasi hakimiyyətin hər hansı bir ciddi islahatlarıdır. Və sizcə bu yaxın müddətlərdə bu islahatlar baş verə bilərmi? Bu gözləntilər nə qədərdir? Mən o tərəfdarı deyiləm, tərəfdar deyiləm ki, məsəl üçün, heç də etmək olmaz və mümkün deyil. İstənilən vəziyyətdən çıxış yolu var. Nə qədər bu ciddi problem olsa da, o problemin həllini həll etməlidir. Birinci, biz etiraf edilməliyik ki, iqtisadi idarə etmədə olan komanda, dediyim kimi, artıq məmur sahibkarlarıdır. Bunlar, onların fikri ancaq öz mənfəətlərini güdməkdir. Bunu biz bilməliyik. İkincisi, biz normal iqtisadi siyasət aparmaq üçün real iqtisadi rəqəmləri biz təhlil edilməliyik. Çünki dediyim kimi, bizə yalan olunur ki, bu qədər inflyasiya var, ölkədə real vətəndaşlar ondan 5 dəfə, 6 dəfə, 10 dəfə bəzən artıq inflyasiyanı şahid edir. Bizə deyilən rəqəmlər əkin sahələri ilə, kənd sərfatı məhsullarının, emalından, sahibkarlıq kömək fondunun apardığı vəsaitlərin, sahibkarlıqla bağlı olan rəqəmlər və onları reallıqla tutuşduranda marketlərə gedəndə, bazarlara gedəndə aldığımız məhsulları görürük ki, 30 adda məhsuldan 27 adda bu məhsul xarici ölkənin istehsal etdiyi məhsullardır, üçü ölkədə istehsal olunur. Bu da keyfiyyətsiz əsər hallarda. Və təbii ki, keyfiyyət məsələsinə ona gəlir. İnsanlar, bilirsiniz mi, təminatı olmandan sonra keyfiyyətə baxırlar. Yəni, bir məhsul yoxdursa, onu məcbur da almağa. Yəni, biz bura getməliyik. İkincisi, əsas olaraq Nazirlər Kabinetinin bütün ölkələrdə Nazirlər Kabineti dedikdə 20 nəfər nəzərdə tutulur, 20 qurum. Onun da biri baş nazir, 2 dənə nazirin müavini, onlar həm də baş nazirin müavini olaraq, həm də olan ictimai işdir o baş nazirin müavinliyi, ancaq hər sahənin naziridir. İki sahədən götürürlər, onları təqribən ayrı-ayrı ölkələrdə kimisinin iqtisadiyyat naziri, kimisinin sosial, hansı siyasət aparılır. Yəni, həm nazir, həm də baş nazirin müavini hesab olunur. Ayrıca onun bir qurumu yoxdur, ayrıca bir aparatı yoxdur. Və bizdə təsəvvür edin ki, bir baş nazir, 6 dənə baş nazir müavini, hara cavab deyirdilər, kim cavab deyirdi, bilinmir. Saysız-hesabsız komitələr, saysız-hesabsız nazirlər, 45 dənə, 45-ə yaxın belə qurum var ki, Nazirlər Kabineti. Bizim dünyada ən böyük, məsələn, qonşu Gürcüstanda bu 19-dur. 17 nazirlikdir. Hətta Almaniyada sayılırsa 20-21. Almaniyada da elədi. Bütün ölkələrin, Polşada elədi, Ukraynada elədi, Qarabağ Avropa ölkələrinin hamısında elədi. Yəni biz hərəyə bir qurum yaradıb, hər dövlət orqanında bir universitet yaradıb, dövlət büdcəsi hesabına ayrı-ayrı qurumlar yaratmaqdan biz vaz keçməliyik. Dövlət iqtisadiyyatdan dediyim kimi biraz çəkilməlidir kənara. Və iqtisadi siyasəti doğru müəyyən etmək üçün ona nazirlərə, o icra hakimiyyəti orqanlarına, rəhbərlərinə göstəriş verilməlidir. Qəti göstəriş ki, sahibkar ölkənin əsas bel sütunudur və sahibkarımıza dəstək olmaq lazımdır. Sözdə yox, əməldə dəstək olmaq lazımdır. Yoxsa biz təsəvvür edin ki, hər hansı bir icra başçı iş gördürür, quruculuq işlərinə cəlb edir, sahibkarlar, kifədə sahibkarlar milyonlarla vəsaitini, minlərlə əmək haqlarını ala bilmirlər. Onlar televiziyalara çıxırlar, mətbuata çıxırlar. Bu şəhərin, deyək ki, icraha başçısına kim etibar edilər? Və yaxud orayanın icra başçısına kim etibar edilər ki, bunun gördüyü işi hətta o dövlət büdcəsindən ayrılan vəsait belə mənimsənilir. Buna görə bu mənimsənilməni soğuk qoymaq, kadr islahatı aparmaq lazımdır.
və dövlət qurumunda çalışan insanların maaşını kifayət qədər artırmaq lazımdır və onların səlahiyyətlərini məhdudlaşdırmaq lazımdır. Bu, biz velosiped icad edilməyik. Bunu bizim qonşu Gürcüstan keçib bu islahatları. Məmur, aşağı maaş alan məmur həmişə sahibkarın əlinə baxacaq. O fürsət tapanda onun boğazına çökəcək. Çünki sahibkar, ən əsas da kiçik sahibkar dövlət resursuna qarşı vuruşa bilməz. Məhkəmədə dava eləyə bilməz. Məhkəmə dava o pis mənada demirəm. Yəni hüquqi dava açar. Hüquqi müdafiə, özünü hüquqi müdafiəsini qura bilməz. Yəni məhkəmələr də dövlət orqanı anlayışını səhv başa düşürlər çoxları. Yəni sahibkar vergiləri və ya gömrüyü və ya başqa bir qurumu sosial müdafiə fondunu məhkəməyə verirsə, bu demək deyil ki, məhkəmə o dövlət orqanının tərəfini tutmalıdır. Yəni tam aydın olmalıdır. Ona görə ədalətli məhkəmədən keçir. İqtisadi mübahisələrin ədalətli həlli. Bir sahibkarın başqa sahibkarla olan problemləri, müqavilə problemləri. Çünki vətəndaş gedir ev alır, mənzil alır. Həmin mənzili tikən şirkət yüzlərlə adamlara satır. Vətəndaşı qoyurlar baş-başa hüquq mühafizə orqanlarından və məhkəmələrindən qabağa. Bu vətəndaşın nə də günahı? Buna icazə verən dövlət orqanı kimi idi? Dövlətin bir məsuliyyəti olmalıdır, bu şəxslərin məsuliyyəti. Yəni belə olduqda... Yəni dövlət vətəndaşına sahib çıxmır sonunda. Sahibkara sahib çıxmaq lazımdır, vətəndaşa sahib çıxmaq lazımdır və hamı hüquq və vəzifə bərabərliyinə çəkilməlidir. Çox sağ olun, təşəkkür edirəm Nazım bəy. Dəyərli izləyicilər, bizim vaxtımız sona çatdı və bu günləri Azərbaycanda sahibkarlığın problemlərinə işıq salmağa çalışdıq. Ümid edirəm ki, müzakirəmiz yetərincə oldu və mən qonaqları sonda bir daha təqdim etmək istəyirəm. Hörmətli Nazım bəy Dəmirli, keçmiş deputat və gəlməli olduğu və gəlməyən deputat Aydın Hüseynovcə bizim yəni studiyamızda gəlmədi və ancaq müzakirələrdə gəlib müzakirələrdə iştirak etməli idi. Təşəkkür edirəm, çox sağ olun. Təşəkkür edirəm.